qaynaq, qaynaq. Hər gözəlim bir gül bəniz, çatma qarşılıq almayana. Hər gözəlim bir gül bəniz, çatma qarşılıq almayana. Əsrlərin yaddaşıdır, qızıl ağac güryan hoş geldiniz demək istəyirlər. Buyurun. Hörmətli cənablar və hanımlar. Azərbaycanımızın dilbər cürcəsi, simkar təbiəti ilə tanınan gözəl lövçərandan sizləri salamlayırıq. İkinci çay, təzik, kütüs festivalına hoş gəlmişsiniz. Sevgili baylar və bayanlar, gözəl lövçəranda böyüləyici duası ilə diqqət çəkən cənnət cürcəsinə davet ediyoruz. Çay, narinciyə və pirinç festivaline hoş geldiniz. Уважаемые дамы и господа, мы приветствуем вас на этом райском уголке, отличающемся своей очаровательной природой и прекрасным днем чаранья. Добро пожаловать на второй фестиваль чая, вина и цитруса. Dear ladies and gentlemen, we greet you in the paradise place, which is immakeable for its enchanting nature and beautiful Ankara. Welcome to the Tea Paddy Citrus Festival. Bir mevzu zanzi et, bandaşlanan eşeler karan, tavlen az bir kalkın.
Şeyh Bedğam Emeşiğe. Nuğuz Akeğim, Dan Zengin, Dök Bahadir Amahtablı. Pak Sanatür Anşantos Ağlan Kağan. Lan Diyanbunu Tip Pari Çitrus Fistifak. Kanım ne pane, tapanov ne? Мы обосрались ему куточку, який вирізняться чарівною природою, прекрасному Ленкарану. Ласкаво просьмо на фестиваль чая, риса, цитруса. Понін, дынуші, мен, п'янщин, мен. Комен, ханщик, ділада, умейни, Ленкаран, дезіран, п'янкан. Хуанін, лада, мігазу, чейчі. Раймай, лана, урсаджан. Хам, сундар, Ленкаран, Азербайджан. Kovas rat akashin main apas milatihay. Saka akashin chay chavay satr matsa. Aqayan va banuvan mehtaram. Madan shahr Lankaran ke guche ye jazab va ba tamiyati zibayi khol. Ham shode Azerbaijan ast. Va shoma salam mikunam. Be jasht bardak chay teren portal festivale khosh omade. Festival va khosh omade. Bura bizim Sütbus, Lankaranın Sütbus bağıdır. Şərti olaraq Sütbus bağıdır. Hər zaman sizə olan qarşınızı təqdim etmək istəyirəm. Gördünüz, bu bağda limon, mandarin, greyfurt, alabon, ginkan, kibi. Bu greyfurt. Bizim Sütbus Festivalı ilə əlaqədar hazırlanmış xüsusi fonsalara sizə baxmağa dəvət edirik. Alın buyurun, tadından hep balıklara teşrif edin, ikram edin. Bizim Respublikada öz dadı ilə fərqlənən Lənkəran feyxozu və dünyada misli olmayan Lənkəran kivisi. Hə, bir də burada bizim böyük bir sütlü fonsamız var. Ha, bunlar da bizim canlı sütlüslarımız var. Şey, sıfatın tuşudum limonov şiirəm. Ha, bu bizim xüsusi fonsamızdır. Burada həmin sitrusun bütün meyvə növlərindən burada cəmlənir. Siz bu bölgenin müdrik insanı.
insanlarının varislerisiniz. Siz tanışkanlıklar, generallar sülalesinin varislerisiniz. Siz ikinci dünya muharebesiyle kahvediniz. Bütün Azerbaycan kavgada bu değerli insanlarla kahvedin. Bugün Lenkeran'da son derece elametler bir gündü. Bugün Lenkeran tarihinin daha bir şerefli yeni sehpesi yazdı. Çünkü bugün Lenkeran'da ikinci Çay Celtic Spring Festival geçirilir. Bu güzel bayramda aziz konuklar, bizim Lenkeran'a hoş gelirsiniz. Bugün Noyabr'da bahar etri var. Etirli mekana hoş gelirsiniz. Ötene ilen kanallar birinci festivalin çok büyük uğurla yaptık teşekkürler. Bu sebepten bu yıl festivala daha çok konuk teşrif getirmişler. Lenkeran Şehir İcra Hakimiyetinin başçısı Cenab Talih Qaraşov dəvət olunur. Buyurun, buyurun. Bizim şehir mektepleri çok altı bin sayılı mektepler ve medeniyet mektepleri.
Karşımızda çıxış edirdilər. Lənkəran Şəhər Mədəniyyət Mərkəzinin qızlardan ibarət aylılı rəqs ansamblı və şəhər 4, 6, 10 saylı məktəblərin şagirdlərindən ibarət sitrus qrupları. Ansamblın bədii rəhbəri Elnara Abdullayeva idi. Məşhur Lənkəran çayı. Onu heç nahaq yerə Azərbaycan çayının anası adlandırmırlar. Azərbaycanda çay bitkisi ilk dəfə 1912-ci ildə Lənkəran bölgəsində əkilib. İlk çay fabriki 1937-ci ildə Lənkəranda tikilib. Bu tarixdən sonra Azərbaycanda çayın kütləvi şəkildə istehsalına başladılar. Bugün Lənkəranda birinci növbədə məhz Lənkəran çayının bayramıdır. Hazırda rayonda 604,3 hektar çay sahəsi var ki, onun da 454,9 hektarı son illərdə salınmış və bərpa edilmiş çay sahələridir. Təkcə 2007-ci ildə Beta şirkəti, Yaşıl Çay MMC və Ayna MMC tərəfindən rayonda 45 hektar yeni çay plantasiyaları salınır. Cari ilə rayonda 50 hektar çay sahəsi salınması nəzərdə tutulur. Hazırda bu sahədə işlər davam etdirilir. 2017-ci ildə rayonda 241 ton yaşıl çay yarpağı yığılır. 2018-ci ildən bugünə dək 275 ton yaşıl çay yarpağı istehsal edilir. Məhsul yığımı davam edir. Taz başında zümrüt gözlü xanbulan, bir tövhədir bu torpağa tanrıdan. İnsanları zəhmətsevər, mehriban, igidləri şücayətli, qəhrəman. Şəhər demə, şəhərlərin gözəli. Gül çayı, pür rəngi çay, qara məxməri çay, narı bir saylı, premium çayı, heyva çayı, xan çayı, zəncəfil çayı, limonlu çay, naləli çay, kəkliotlu çay, kibet çayı, ekstra çay, qızıl buki, çayrot, ferman çay və başqa çay növləri istehsal olunur. Bunlar hələ hamısı deyil. Gələcəkdə çay plantasiyaları genişləndirib 1500 2000 hektar çatılması nəzərdə tutulur. Çayımızın həqiqətən də adı var. Dadı var və həm də yeri var. Bugün çayçılıq festivalına yaşıl çay MMC, Kuadro çay MMC, Sınav MMC, Beta, Lənkəran çay, 5 açıq səhmdar cəmiyyəti, Gilan Lənkəran çay fabriki, Sulti çay fabriki, MMC və Astara çay MMC. Lənkəran çayçılarına festival salamı göndəririk. Keçən il 50 hektar, indi bu ildə 100 hektardır yeni çay plantasiyası var. Ən əsası odur ki, özlər buranın özləri işçiliklə məhsul, tin yetişdirirlər və özləri də tinini artırırlar. İnvestisiya bunlar qoyulur. Bəli, qoyulur investisiya. Demək, keçən il 3 milyona yaxın investisiya qoyurlar çaya. Bu ildə qiqrəmətirdə 10 milyona yaxın investisiya düşünülür. Qayıtması 7 ildən sonradır, böyüməli. Gələcəkdə bir şey ilə özləri yeni çay plantasiyası tikməyə planlaşdırırlar. Amma sizə ödəmiş yeni çay plantasiyası. Bizim rayon ərazisində ən çox çay sayəsində malik olan Astara çayıdır. Demək ki, gələcəkdə də yapıl texnologiyasının yeni çay çıxması daha yüksək. Daha yüksək. İnşallah.
Aracın çayı qeyradi çaydı. Bundan içməmək yanaqlar. Aslında bu biraz her Thank you.
V-Maker, V-Maker. Tam kal. Lenkaran düğüsünü cəmdiksiz, düğüsüz, kısımlık mı olmaz? Cəzdəçiliyi Lenkaran hakimindir ki, çizilir. Bunun karşısında üzüm al ile, herkes kalor gezer, canlar sağ ile. Tam kıl başlıyor, böyle bir köy düşürürler. Bugün çeltikçilerimizi İstanbul Çeltiğiyle tebrik edin. Onlara bayramınız mübarek olsun diyelim. I am an Ivanov.
Çok sağ olun.
Bu da apel mesela mi? Allah'ın turizmi. Sen bir de ama o da işte. Ha? Almaların otelleri sağlığında biraz zıplatlarından sonra veren ailevi saat ve çabalar. Almaların göğüs sahaya mahkudur. Otel 3 mertebeden ibaret de 3. mertebe restoran, 1 ve 2. mertebe sevimlilik ve 23. otaktan ibaret. Son dövürlerden köründe istifade edilmiş ailevi seyahat mekanları buraların dikkat vereceği. Lenkören'de kesilen en mürtüber meclislerin nümayende heyetleri yüksek, keyfiyetli, dört nesil restoranında istirahat ediyorlar. Gören az palızı ne düzeldi be burada ya. Bunlar gören az palızı. Ha ne düzeltmişsin gören? Bayrama öz zengin mekmekliğine teşekkürler. Kalıplı Sahil İstirahat Merkezi 2006. yılın May ayının 26'sında istifadeye verildi. 2008. yılın yıl ayının sonunda 12 nömrelik kişilik ekskluzif otel binası ve deniz kenarında çimerci istifadeye verildi. 2011. yılın yıl ayının ortalarında 6 mertebeli şekerli diyabet sanatoryasının ilk 20 otağı inşa edildi. Bu arazi indi... Ankara'nın tanınmış bayram sevgisine öz zengin süresini teklif eden Hezer Palace Otel ve restoran inşasına 2014. yıl fevral ayında başlanmış. 2 Sentyabr 2017. yıl tarihinde Azerbaycan Respublikası'nın Prezidenti Cenab İlham Aliyev tarafından resmi açılışı baş tutmuştur. Otel nömrə ve Turizm Nazirliği tarafından 5 ulduzlu otel kimi təsdiq olunmuştur. Lənkəran deyəndə qabarır sinəm, onun sinəsində ehtişama bax. Lənkəran tükən... ...da parçasıdır o. Bu el kainatı qucmaq istəyir. Zamanın sehirli xalçasıdır o. Açıb qanadını, qucmaq istəyir. Bir qədər əvvəl biz Boranlı restoranının zəngin Boranlı sərgisinə baxdıq. İndi isə restoran özünün mətbəxini təqdim edir. Buranın süfrəsi... Təzə fəaliyyəti başlamışdır. Bizim balıqçılıq sahasında inşaatımız var. Gölümüz var, Şah Sarayı'nda, özellikle bir şey beğenmeyeceğim. Şah Sarayı'nda, tek tek özellikle bir şey beğenmeyeceğim.
Sərgisi ilə qatılırıq. Bu il də Mədəniyyət Mərkəzinin qulubları özlərinin sənətkarlıq sərgisini təqdim edirlər. Mamusta. Bayramınız salamlayın bu gözəl bayramın açıbəsində. Biz də bugün Mamusta kəndi filial birliyi olaraq bugün kəndimizdə toluzculuq, halçacılıq, topuculuq, rəssamlıq sənət növlərini müəyyən qisimlərini bugün sizlərə nümayiş etdiririk. Odur ki, bunlar da indiki nəslə ən böyük arzumuzdur ki, həminki sənət növləri, indiki gənc nəslə aşılayaq. Bir dəyə sağ olun. Çox sağ olun. Deməli, Mədəniyyət Mərkəzinin Türkəkəran Filial Birliyi öz sərgisini təqdim edir. Yədən sağ olun, bütün növləri. Hər gündə yaxşı-yaxşı bizimlə keçirəsiniz. Dütəpeşdə sənəkarlıq. Dütəpeşdəli usta Hafiz Əliyevin əl işlərindən ibarət. Sərgidə əsasən. Sağ olun. Və hörmətli qonaqlar, indi də sizin qarşınızda Şahlaser Filial Birliyi öz bəzi nümunəvi eksponatlarını təqdim edir. Salam dəyəkdir. Bayramımız mübarək. Salam dəyəkdir. Salam dəyəkdir. Salam dəyəkdir. Gəl, gəl. Ağaçların dəyəkdir. Qafıqdır. Bu ayrı pelin 150 lira. Gördün mü? Bir de var. Bir de var. Bir de var. Bunun özünü indi eleyen de bir adım. Bir de alçı. Bir de alçı. Bir de alçı. Qulublar özlərinin düzgərlik əl işlərini, sənətkarlıq nümunələrini təqdim edirlər. Burada o cümlədən patavadan olan sənətkar Mahir Əsənov əl işləri var, dəmirdən hazırlanmış üçsək. Və eləcə də düzgərlik məlumatlarıdır. Bu gördüyünüz ev bir qürbəsində alıb bizə o... Şopi deyilir. Çoxdan aldınız.
Rüfat Qadamov, Qadova kəndindən, Otaküta kəndindən. Adı, adıca bir çöpündən hazırlıyor. Yalın birliğinin numuna ve el işleridir. Bunlar hamısı bizim kulüb sistemində çalışan şəxslərin özlərinin hazırlanıb el işleridir. Onlar burada çox azdır. Eynullah Cəlalovun hazırladığı, Röyəmə Əliyevin hazırladığı el işləridir. İmam Fiyal Birliği özünün dərzidir, topuculuq el işlərini mülkü sərgiyə dərzidir. Müzik Allah sizi korusun. Və bizim səhətkarlıq sərgisindən sonra yaxşılaşlı quzuyu bəzi eksponatlarını təqdim edirik. Onlar bütün sırrına aitdir. Bizim əramızdan əvvəl ikinci dördüncü dərəcədir. Bizim müzeydədir, değil mi? Bəli, bizim Sultan Sarayı, adı ilə məqəmələr. Gələn cavab, gələn gəlsək. Amma hər halda siz indi bütün bu gördüklərinizin canlı şəkildə hazırlıq prosesini təsdiq edirsiniz. Və bizim yerli dəmirçilərin nümayəndəsi bu da İsmail Qaparov. Bəli, bu bizim klub işçisidir. Onun dərlərlə klubun mədəniyyət təşkilatçısıdır. Və sizin qarşınızda da bu günlər çox maraqlı bir festivalla təqdim edirik. Lənkəran Beşək Hüseyinin festivala təqdim etdiyi xüsusi sərgi. Hüseynin eyni zamanda o aşbazlarının boranından məşhur o boranı, bizdə boranı var həqiqətən. Biz günləri onu subat eləmək istəyirik ki, təkcə sitrus yox, elə çay yox, büyü yox, eyni zamanda bizdə boranı var. Bizim Lənkəranda dekorativ təmsil xəyat ustaları, xüsusən həşirçilər məşhurdur, ölkədə məşhurlar və həmin həşirçilərin nümayəndəsi Məhmud Bəşirova, Cövlət kəndindən. Amin. Amin. Bəs Lənkəranda olan bir sıra heykəllərin müəllifi Məhəmməd Sadıq Axundov. Şəhərimizi bəzəyən bir sıra heykəllərin müəllifi. Tip tədriqi sənət ustası Tərlan Sadıqov. Tərlan müəllimin əl işləridir. Bəli, bəli, qalara yəndir. Belə keçin. Və bizim məşhur Zahid Əşqarov, dulusçu. Hal-hazırda düzəltdiyi əl işləridir. Bax, burada hal-hazırda düzəltdiyi əl işləridir. Hələ heç falçığı qurumuş. Yorulmayasən, ay usta. Bu da var mı da? Bizim mərkəzi kitabxana, müdiri də Nurmiyyə Kərim kitablarını və yerli müəlliflərin kitablarını təqdim edirik. Belə çox nafəyə, aferin. Mərhələm, burada bizim bir saylı musiqi məktəbinin xüsusi vətənimdir, oratoriyasını təqdim etmək istəyir sizlərə. Maşallah, Allah, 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 All
Əziz dostlar, əziz qonaqlar, İndi biz sizə çox əzizkar, sirli, maraqlı və şirin bir dünyadan gəlmiş varlıqları, onların festivala həsr olunmuş əl işlərini təqdim edəcəyik. Buyurun siz Lənkəran uşaqları, Lənkəranlı körpələr öz sərgilərinə dəvət edirlər. Özünün ən dəyərli sərvətli, sakini, vətəndaşı olan insanları elə tanınır. Lənkəran həmişə özünün çox sayılı, çox uşaqlı ailələri ilə fərqlənmişdir. Hoş gəlmiş. Rayonda əhalinin sayı 226 tam 862 nəfərə çatır. 2018-ci ilin 11 ayı ərzində Lənkəranda 1286 körpə doğulub. Lənkəranda 2910 uşaq əhalinin 52 uşaq bağçası fəaliyyət göstərir. Bütün gördüklərinin 40 rütbətlərin lazımdır. Gördüyü kimi o düydən, buğdadan, qoldan. Qurduqları sizlər, açılmalı sevgilər, okul açılan sabahlarınız daha parlaq güneşli olsun, əziz görmələr. Dünyanın çox sevinçli, dünyanın xoşbəxtlidir. Uşaqlar olaraq sənlə, ailədə olsun. Günləri bağlı gəsər, aklı illərdə gəsər, ailəni görmə desər. Dünya ailəsi üçün, hər görmə, bizim var. Alın. Ama büyüden, ben büyüden alın. Türkçe bayağı orada yukarı var. Nerede? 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 Baharınızı kaçırmaz bir. Aşkınız
Ölkə başçısı Cənab İlham Əliyevin diqqət və qayğısı nəticəsində nailiyyətlərimiz hər zaman olduğu kimi bu ildə çoxdur. Ötən ay Cənab Prezident rayonumuzda səfərdə olmuş, onun səmərəli tapşırıqları və yaxından dəstəyi nəticəsində ərsəyə gəlmiş yeni obyektlərin açılışında olmuşdu. Ölkə başçısının rayonumuza səfərləri əmək insanını daha da həvəsləndirir, yeni zirvələrə səsləyir. Ulu Öndər yadigarı, o böyük rəhbər İlhamdır. Bugünümə, sabahıma o gümandı, o inamdı. Öz xalqına bağlı olan, o ata Heydər kimidir. Canından çox istədiyi millətinin seçimidir. İlham Abdullayev, İlhamdır rəhbər. İfa edir bir sayılı uşaq musiqi məktəbinin birləşmiş xoru. Xormeyster Vüsalə Fətullayevadır. Və beynəlxalq miqyaslı sərgidə iştirak etmişdilər. Gənc rəssamlarımızı bayram nəsbəti ilə təbrik edirik. Bugün festivala tanınmış rəssam Adilə Səfi Gürəsədləri dəkanında çox yaratdığı dövrdən ötən ilə ərzində yüzlərlə müəllifin əsərini tamaşaya qoyan bu teatr nəyik ölkəmizdə, qonşu İran, Rusiya, Türkiyə və Qazaxıstanda çox məşhurdur. Teatr elə təkcə Türkiyənin, Dənizli və İranın beynəlxalq Fəcr Teatr Festivalları qurulur.
Ay Serengil. Uy geldim başıma dönüm gel. Gel Aynel. Kardeş bir istekan çay ver içim. Uy başın ağrıyor. Yok yok yok. Başın baş. Ağrıyorsa keçotu demleyin. Başım ağrıyor ne boş çay çeçen. He ayakların ağrıyor. Başım yok hey yok. Su getirip içi suyla yiyorum. Ay ay hiç ne lazım değil. Git bir istekan çay getir. He hele mi? Hele. Bu derdi. Bu derdi boş mu? Ne bak et kız anı. Yorgun idi girip yatır yerine. Yorgun diyor. Taş taşmıştı yoksa palçın tütür. Başıma dönüm. Seher tezden durup mandarinleri derim. Pekoları derim. Ne bileyim limonu derim. He ne olur. He sonra da hükümet işi. Oğlan işi de görür kız işi de. Ha. He. Olmaya könlünün oğlan kesirin. Heyla mı? Heyla. Tuttu. Tuttu. Özme gel, Serengül özme gel. Ay kız konaklar var, özme gel. Bak o ye. Özme gel, ay Serengül konaklar var. Değilem ay kişi. Yaştaşa yaştaşa herifliğiyle bu nasıl sözü danışırsa? Yok Eydaş sen öyle diyen de ben ne diyeyim? Vay! Dur. Bireyin ağrıyor. Yok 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 yok. Ellerim yersin. Hadi ellerim yersin bir elim. Niye ses yok? Yok ey yok. Başıma dönüm hesaplaşma. Ay şimdi yeri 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 bana bir istekan çay getir. Uy soyuk olum sana. Yok ey yok soyuk olum. Gel bayağıdan küleğin kapağında durursan bir homur of alayım. Ay kız hiç yerim ağrımın. Git bana bir istekan çay getir. Zehir marlanır. Heyla mı? Zehir var ne olur başıma dönüm. Bu dakika koruz kuyruğu çay demle. Bak kaynatacaksan demi hiç olacak ha. Yeri çay gel. Yok başıma dönüm. Acından başın ağrıyor. Hadi yok ey başıma ağrıyor. Başıma dönüm çıkırtma pişirmişem getirin mi? Vay atuğuna arbat beyle kız beyle. Ben hiç bilmiyorum bunlar ne. Ha kişi. Kız dedin yadıma düştü. Ne düştü? Kızı üç yerden istediler vermedin. Bağıl indi küreken oğul evesi olardı. Senin. Ha. Senin milyon defa demişem ki. Kürekenden adamı olmaz. Heyle mi? Heyle. Yeri çay getir. Vay artık. Vay! Kaynattın he? Asablaşma. Değil mi kaynattın? Asablaşma. Kurban olurum sana bu ya. Bu dakika sana lenkaran çayından bir çay demleyerek. Yanında da limonu. Akşama da sedri düğüsünden kolum süzerek. Arda sedri ya. Ember bu. Baş üstte. Yanında da levengi düzesi. Levengi badımca. Bana bak. Yayından geçirse göz kipi söyleyeyim. Eyle mi? Eyle. Gidin. Gidin. Ancak kazanı böyle yaz konaklarımı soktu. Uy bela konaklarıma gelen Yedim bu senetlerinden o bana falan. Azer falsa. Abi falsa siz ben kardeşim. Allah başla. Allah başla dedi. Tamam. Tamam. Hoş geldiniz. Bu da bir mesele var. Ben onu bu değil. Onu şu an. Kendi lazım. Onu kaldıramayız.
Bu güzelliği ölçüye ve dünyaya teklif etmek, rayonu kanıtlar, her bir değerlerinde ekranlarımızda bu işler bir şekerlerden kuvveti, iş olarak Azerbaycan Devlet Turizm Agentliği, Lenkaran Turizm İnformasiya Merkezi meşgul tutuyor. Bu Lenkaran Turizm Taraması Merkezi olur, bunu da sürebilecek. Her şey sizin resminizde sergilerde aktif olur. Sesler ne yapabilir? Ben dikkatle yapabilirim. Dikkat da var. Maraşlı'da. Kaldı mı? Ona göre satışlar. En yakışıyor. Atölyemek kadar. Telefonuma da değil. Değil mi? Yani bizde hem ateller var. Şimdi gösterdiğim ki tabiat boynunda her şey gelir. Şu formaları. Şu formaları. Şu formaları. Şu Söyleme rakı grubu. Söyleme rakı grubu.